Riga'da şahmat üzrə Grand Prix 2019 seriyasının ikinci mərhələsi davam edir. Yarışda 4-də 1 final mərhələsinin cavab oyunları təşkil olunub. Şahmatçımız Şəhriyar Məmmədiyarov Polşalı Krzysztof Duda ilə münasibətləri aydınlaşdırıb. Tərəflər 39-cu gedişdə sülh bağlayıblar. Qrasmeysterlərin ilk oyunu da heç-heç ilə yekunlaşdığından tərəflər qalibi müəyyənləşdirmək üçün tie-breakdə üzə gələcəklər. Xatırladaq ki, şahmatçımız 4-də 1 finalda Rusiyalı Daniel Dubovu məğlub edib. 4-də 1 finalın digər oyunlarına gəlincə, ilk görüşdə Veselin Topalovu mat qoyan Maksim Vaşilaqrav heç-heç sayəsində mərhələ adlayıb. Sergey Karyakin, Wesley So, Aleksandr Grishuk, Yu Yangi ilə sülh bağlayıb. Son iki cütün qalibi də tie-breakdə müəyyənləşəcək.